Mən bir də demək istəyirəm ki, biz bütün ölkələrlə normal və dostluq münasibətlərinin, tərəfdaşlıq münasibətlərinin formalaşmasında əməli praktiki addımlar atırıq. Amma o demək deyil ki, öz ölkənin maraqları, öz xalqın maraqları kənarda qalsın və bizim bəzi xarici diplomatlarımız fəaliyyət göstərdikləri ölkələrin elçilərinə çevrilirlər. Buna son qoyulmalıdır. Bu da yanlış kadr siyasətinin təzahürüdür. Bəzi diplomatlar dövlətə xəyanət ediblər, satqınlıq ediblər və bunu gizlətmirlər. Yaşadıkları ölkələrin xüsusi xidmət orqanlarının nəzarətindədirlər. Bizdə kifayət qədər məlumatlar var. Və bugün Azərbaycana qarşı çirkin kampaniya aparan, özünü azərbaycanlı kimi təqdim edən, əslində ermənilərdən də pis olan ünsürlərin mütləq əksəriyyəti yaşadıkları ölkələrin xüsusi xidmət orqanlarının nəzarətindədir. Onlardan pul alırlar, onlardan təlimatlar alırlar. Bizdə kifayət qədər bu məsələ ilə bağlı məlumatlar var.